qəhrəmanı Polad Həşimovun tibb xidmətinin rəisi olan Rəşid Babayevdən bu hökumət, bu İlham Əliyevin bandası nə istəyir? Niyə onu məhz belə hörmətsiz şəkildə, yəni bizim gördüyümüz kimi, yəni qurd qapısında o suyu təmizlənmiş lığın içinə dəfn ediblər. Gəlin biz ailəni dəvət edək studiyamıza və söhbətimizə başlayaq. Salam, hörmətli tamaşaçılar və hörmətli Şahəddin bəy. Hər birinizin axşamı xeyir olsun, gecəniz xeyir olsun. Mən Rəşid Babayevin anasıyam. Bizə olunan zülmün haqqı hesabı yoxdur. Bizə olunan zülmün cavabı yoxdur. Bizə, mən bilirəm ki, mən bildiyimə görə mənim 67 yaşım var. Heç olmazsa bunun bir 10 yaşına qədər uşaq olmuşamsa, qanmamışamsa, bu 57 il dövründə mən hələ belə bir şey eşitməmişəm ki, hər hansı bir hökumətdə, hər hansı bir məmləkətdə hərbiçiyə belə münasibət olsun. Hərbiçiyə belə zülm olunsun. Mənim uşağımın nə günahı var idi ki, mənim uşağım xəstə ola-ola, kiçik talismiya daşıyıcısı olub, xəstə olub, canını dişinə tutaraq 5 ilə yaxın, 4 il yarımdan çox öz vətəninə xidmət edib, qulluq edib, zabit olub, o boyda generalımızın həkimi olub, tibb xidməti rəisi olub. Siz onu vurmuşsunuz, öldürmüşsünüz, bizi qorxudaraq cürbəcür şayələr yaymışsınız, cürbəcür məlumatlar ötürmüşsünüz, cürbəcür lazımsız şeylərə əl atmışsınız. Bunlar mən elə başa düşürəm ki, bu quldur hakimiyyətin əsl simasını göstərir. Əsl simanı göstərir. Mənim uşağım xəstə ola-ola, əgər sənə qulluq eləyirsə, axı hərbi bu dövlətin sütunudur. Bu sütuna, buna xidmət eləyən zabitə belə münasibət olar. Gəlmişsiniz, daha nələr çıxarmamışsınız. Qonşular bizə 5 ildən sonra deyirlər ki, cürbəcür şayələr yaymışsınız bura, cürbəcür işlər görmüşsünüz, gizli nömrədən zəng eləmişsiniz, indiyə qədər təhdid edirsiniz bizi. Mənim o kiçik zabitim, o günahsız, o Peyğəmbər qismində olan balam sizə neyniyib? Neyniyib axı sizə? Mənə açın bunu söyləyin ki, mənim o kiçik, məsum, simalı balam sizə neyniyib? Bütün tələbə yoldaşlarını öyrətmişsiniz, bütün hər yeri qorxutmuşsünuz. Uşağımla bir yerdə oturan yiyən, çörək yiyən, uşağım nə qədər kömək eləyir, cibinin pulu ilə tələbə yoldaşlarına, həkim yoldaşlarına o qədər xeyirxah, o qədər ürəyi açıq uşaq idi ki, kim nə deyirdi, özü yemirdi, cibindən çıxardırdı, onlara verirdi, onları yedizdirirdi. Sizin necə qorxutdular? Bəs sizin vicdanınız necə buna yol verdi ki, mənim uşağım barədə hamınızı məcbur ediblər, pis danışırsınız. 2-3 nəfər yaxşı danışıbsa onu da gizlədirsiniz, onu da çıxardırsınız. Mən başa düşmürəm, bizə olan bu münasibət nədən qaynaqlanır? Nədən qaynaqlanır? Mən onu bu prezidentimizə, bu onun nə bilim müdafiə nazirinə, aidiyyatı orqanlarına sual verirəm. Sizin yaratdığınız hakimiyyət necə hökumətdir ki, öz hərbiçisinə, öz zabitinə belə münasibət göstərir? Mənə sual versinlər, mənə cavab versinlər. İlham Əliyev, cavab ver, niyə? Neyniyib Rəşid Babayev?